Naxçıvanda sağlamlıq imkanları məhdud uşaqlar arasında şeir müsabiqəsi keçirildi. Müsabiqə Naxtəvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təşkilatçılığı ilə Əcəmi Seyrəngahında keçirilib. Çıxış edənlər bildiriblər ki, Naxtəvan Muxtar Respublikası Ali Məclisi Sədrinin 15 mart 2021-ci il tarixli sərəncamı ilə təsdiq olunan 2021-2025-ci illərdə Naxtəvan Muxtar Respublikasında sağlamlıq imkanları məhdud uşaqların təhsili və reabilitasiyası üzrə dövlət proqramı muxtar respublikada sağlamlıq imkanları məhdud uşaqlara göstərilən diqqət və qayğının bariz nümunəsidir. Bu sahədə həyata keçirilən təd bura bu kateqoriyadan olan uşaqların sosiallaşmasına, sağlam həyat tərzinə, təhsilə maraqlarının artmasına, bacarıq və qabiliyyətlərinin inkişaf etdirilməsinə şərait yaradır. Çıxışların ardındansa sağlamlıq imkanları məhdud uşaqlar arasında şeirlərin bədii qiraət müsabiqəsi keçirilib. Sosial könüllülərin də iştirak etdiyi müsabiqədə müvafiq kateqoriyadan olan uşaqlar vətənpərvərliyə, Azərbaycana, Naxtəvanə və Ümummilli Lider Heydər Əliyevə həsr edilmiş şeirlər səsləndiriblər. Sonda müsabiqə iştirakçıları hədiyyələrlə təltif olunublar. Ərhən Novruzov, Cəmil Məhərrəmov, xəbərlər.